Bir neçə il əvvəl Səhiyyə Nazirliyinin mikrocərrahiyyə mərkəzində həkim əməliyyat zamanı qadının iltihaplı sol ayağı əvəzinə sağlam olan sağ ayağını kəsmişdi. Məsələ ictimailəşəndən sonra Nazirlik komissiya yaratdı və həkim etiraf etdi. Stat: Əməliyyat zamanı mexaniki səhvdən sağ ayağı kəsilib. Statın sonu. Bəli, mexaniki səhvdən insanın xəstə ayağı deyil, sağlam ayağı kəsilib. Qaynar info xəbər verir ki, Nuh Az saytına müraciət edən vətəndaşın vəziyyəti daha dəhşətlidir. Həkim xəstənin kör bağırsağının əvəzinə onun nazik bağırsağını kəsib. Bu haqda Biləsivar rayonunun Xırmandalı kənd sakini 1985-ci il təvəllüdlü Qarabağ veteranı Cəmil Nürəddin oğlu Rüstəmovun müraciətində deyilir. 2020-ci ilin iyun ayının 26-sında özümdə ağrı, sancı hiss etdim. Həmin gün səhər bacımla Biləsivar rayon mərkəzi xəstəxanasına getdik. Analizlərimi verəndən sonra məni həkim Ziyafət Bayramovun qəbuluna göndərdilər. O analizlərimə baxıb dedi ki, səndə apendiks kör bağırsaqdır. Narahat olma, sadə əməliyyatdır. Get evdə yuyun, qarın hissəni təmizlə. Saat 16-da gəl, əməliyyat edəcəm. Biz həkimin dediklərini elədik və saat 16:30-da həkim məni əməliyyat etdi. Və buna görə də məndən 250, atamdan isə 500 manat aldı. Əməliyyatdan 3 gün sonra həkim məni evə buraxdı. Evdə yaram əməliyyat yeri partladı və yara yerindən nəcis gəlməyə başladı. Məni təcili xəstəxanaya gətirdilər. Həkim Ziyafət Bayramov məni ikinci dəfə əməliyyat elədi. Vəziyyətim daha da ağırlaşdı. Həkimə dedim ki, əməliyyat yerindən nəcis gəlir. O isə dedi ki, nəcis deyil, çirkdir. Sən məndən çox bilirsən. Sonradan məlum oldu ki, Ziyafət həkim kör bağırsaq əvəzinə mənim nazik bağırsağımı kəsib. Mən hazırda yarımcanam. Statın sonu. Cəmil Rüstəmov Səhiyyə Nazirliyindən baş prokurorluqdan xahiş edir ki, komissiya yaradılsın və günahkar həkim cəzalandırılsın. Biləsivar rayon mərkəzi xəstəxanasının baş həkimi Xoşbəxt Ağayevə müxbirimizə deyib ki, şikayətçi haqlıdır. Qoy məhkəməyə müraciət etsin. Ancaq məni narahat etməyin. Həkim Ziyafət Bayramov isə saytımıza bildirib. Stat: Cəmil Rüstəmova 4000 manat pul təklif edirəm. Götürsün də. Statın sonu.